Salam, hər vaxtınız xeyir olsun ey əhli riyaziyyat. Hər birinizi xoş gördük, yenidən qarşınızdayıq. Bugünkü video dərsim müxtəsər vurma düsturları ilə bağlı olacaq. Konkret olaraq ekranlarınızdan da göründüyü kimi iki ifadənin cəminin və fərqinin kvadratı və bunlara aid qarşınıza çıxa biləcək hər bir misal nümunəsinə bərabər baxıb həll etməyə çalışacağıq. Vaxt itirmədən başlayaq. Gördünüz kimi iki ifadənin cəminin və fərqinin xarici dən kvadratı Ümiyyətlə bu müxtəsər vurma düsturu nəyə lazımdır? Hardan yaranıb? Neynidirik biz bunu deyirsənsə, bir keçmişə nəzər salaq. Baxın, ilkin olaraq sizə belə bir sual verim. Əgər mən sənə desəm ki, a + b-ni a + b-yə vuranda nə inir? Yəni eyni şeyi eyni şeye vuranda, yəni dolayısıyla məsələn a-nı a-ya vuranda nə deyəcək? a kvadratı və ya da x-i x-ə vuranda x kvadrat. Eyni ilə də a + b kvadratı. Dolayısıyla iki ifadənin cəminin kvadratı. Bu 1. 3 dənə olsaydı kub olardı. Olacaqdı ki, onda növbəti video dərsimdə bu barədə geniş danışacağıq. Və yaxud da fərqi də ola bilərdi ki, a - b-ni a - b-yə vuranda eləyəcək a - b-nin xaricdən kvadratı. Bax dostum. Bax bu düstura çıxdı artıq. Ya sən bu düsturu, düsturları öyrənməlisən. Məncə belə bir şey nəzərinizə çatdırım ki, Yəni bir şagird ki, müxtəsr vurma düsturlarında çətinlik çəkirsə, onun riyaziyyat həyatı çox çətin olacaq. Yəni, yəni bir insanın həyatında hava, su necə vacibdirsə, bir şagirdin riyaziyyat həyatında da müxtəsr vurma düsturları ən azı o qədər vacibdir. Sizə tövsiyəm odur ki, düsturları yaxşı öyrənin. Yox, biz öyrənmirik deyirsinizsə, öyrənə bilmirik deyirsinizsə, o zaman başa gələn çəkilir. Bax a'nı a'ya deyək ki düsturunu bilmirsən və yaxud da çıxarılış eləyək. a'nı a'ya vuran da bax a'nı a'ya vurdum. Nə eləyəcək? a kvadrat. Düzdür mü? a'nı müsbət b'yə vuran da nə eləyəcək? müsbət ab. Sonra b, müsbət b'ni a'ya vuran da ba və yaxud da ab. Müsbət b'ni müsbət b'yə vuran da nə eləyəcək? b kvadratı. Bunu səliqəyə salsaq a kvadratı 2 dənə eyni şey 2ab yaza bilərik də bunu 2ab və üstə gəlsin b kvadratı. Və yaxud da burada ya öyrənəcəksən düsturu. Ya da ki, şübhəsiz belə eləməyi tövsiyə görmürəm, amma bir növ çıxarılış edirəm də. A-nı a-ya vuracam, a kvadratı, a-nı mənfi b-yə vuracam, -ab, mənfi b-ni b-yə vur, a-ya vuracam eləcəyəm -ab və mənfi b-ni mənfi b-yə mənfi vuranda mənfinin mənfiyə vuranda müsbət elir və bunu da səliqəyə salsam a kvadratı - 2ab + b kvadratı alınacaq. Baxın, bunu mütləq dediyim kimi yadınızda saxlayın ki, hər səfər belə vurub atmaq həm sizi incidəcək, həm də ən qiymətli olan zamanı düsturları öyrənməklə qazana bilərsiniz. Bunu başqa cür, bax belə sizə isbat eləyə bilərəm. Baxın, bir burada sizlər üçün çəkmişəm. Bir kvadratdır. Gördüyünüz kimi tərəfi x gəl, y + y olan bir kvadratdır, baxın. x gəl, y + y olan kvadrat və kvadratın içində düzbucaqlı əmələ gəlir tərəfi y və bir tərəfi n-i y uzunluq x olan bir düzbucaqlı. Bu ümumi kvadratın sahəsi nə olacaq? x üstəgəl ümumi kvadratın bir tərəfi nədir ümumiyyətlə? Birincisi onu deyim. x üstəgəlsin y. Sahəsi də enini uzunluğuna vururam da, dolayısıyla x üstəgəl y-nin kvadratı eləyir. Hə bu hardan əmələ gəlsə, bir də onun təkrar çıxarılışını verim. İndi diqqətin məndə olsun. Bax bu kvadrat tərəfi x olan kvadratın sahəsini mən səndən soruşsam, Nə deyəcəksən? Bax tərəfi ancaq x olan bax bu qara nöqtələr qoyduğum. Sahəsi olacaq x kvadrat. Düzdürmü? Bunu bildik. Və bu y eyni y uzunluğu x olan düzbucaqlının sahəsi olacaq. Enini uzunluğuna vuracam. x y eləyəcək. Düzdürmü? Keçdik bu düzbucaqlıya. Bax bu düzbucaqlıya. Bunun da eni y, uzunluğu x-dir. Bunun sahəsi də olacaq enin uzunluğuna vuracam. x y Və burada balaca bir kvadrat var. Tərəfi y olan, hansı ki tərəfi y-dir. Bunun sahəsi də olacaq y kvadratı. İndi bu ümumi kvadratın içini toplasaq nə alınacaq? x kvadratı + xy + bu düzbucaqlının sahəsi xy və + bu kiçik kvadrat tərəfi y olan kvadratın sahəsi y kvadrat. Və bunu daha da səliqəyə salsaq həmin düstura bir növ yenidən çıxmış olduq. + y kvadratı. Yəni hər cürə sizə izah etməyə çalışdım. Yəni düsturlar, başqa yol yoxdur, öyrənməlisiniz. Ya öyrənməlisiniz, ya yenə də öyrənməzsiniz. Bax bunlara da uğluzla qoyum ki, xat göz yaddaşınıza da qalsın dirsəsa bu nədir? Bu bəzi riyaziyyat vəsaitlərində bu düstur var və bəzən qarşınıza çıxa biləcək. Məntiq olaraq eynidir. Məsələn, burada iki dədə hədd var idi, ikisinin kvadratı, burada 3də 3-ün kvadratı. Və a-nı b-yə, a-nı c-yə, b-nı c-yə vurur və ərəsinin 2 misli. Və hər 3 hədddə 2-ni ortaq olaraq mötərizə xariznı çıxarıb belə bir düstura əmələ gəlib ki, öyrənməyinizdə fayda var. Keçirik buna. Çox vacib məsələ. Baxın, a kvadratı + b kvadratı. Bu bundan Burda artıq iki ifadənin kvadratları cəmi, yəni kvadratı topluyub cəmliyib. Burda isə iki ifadəni toplub sonra kvadratata yüksəldir. Burda isə ayrı-ayrı kvadratata yüksəldib topluyub. Baxın, sizə belə bir tövsiyə edirəm. Deyirəm ki, görəsən dostum, bu a kvadratı + b kvadratı qalsın. Bax həmin o a kvadratı + b kvadratı. Bu müsbət 2ab-ni mötərizədən sol tərəfə gətirək, baxaq başımıza nə gəlir. Belə olmazmı? a/b-nin xarici dən kvadratı müsbət 2ab bərabərlikdən sol tərəfə keçəndə -2ab olacaq. Düzdürmü? Eyni ilə burda a kvadrat + b kvadrat qalıb burda yazdım. Bu -2ab-ni bərabərliyin soluna atsam bu olacaq. Bax a-b-nin xarici dən kvadratı -2ab əks tərəfə gəldəndə müsbət 2ab olacaq. Bax bu çox önəmli düsturdur. Həttindən artıq bir azdan bunlara aid misallar həll edəcəyi misalların, yəni düsturun vacibliyinə o zaman daha da əmin olmuş olacaqsınız. Bu buna bərabərdir. Dolayısıyla belə deyim də sizə, məsələn 10 manata 2 dənə 5 manatda verə bilərlər. Sonucda dəyəri eynidir və ya da 10 dənə manat da verə bilər. Yəni a kvadrat + b kvadratının iki formada qarşınıza çıxacaq. Hansını nə zaman istifadə edib, misalın şərtindən asılı olacaq. Yəni bunun bir növ mənası da həqiqətən eynidir. Bax, bunu açanda üstə gəl 2AB olacaq, düzdürmü? A2 + 2AB + B2. O müsbət 2AB ilə mənfi 2AB gedəcək, bu qalacaq. Və ya hətta burada -2AB olacaq. -2AB ilə müsbət 2AB bir-birini aparacaq, qalacaq A2 + B2. İndi bunlara aid dediyim kimi misallara baxacağıq, daha aydın olacaq. Dostlar, sizlərə misallar da, e, hazırlamışam. Misalların içində kimisə görə bu asan da ola bilər, kimisə görə çətin ola bilər. Yəni ümumi mən çalışmışam ki, ortaq məxrəcə gəlim ki, bu video dərsimə 7-ci sinifdə şagird də baxır, abituriyent də baxır, müəllim hazırlığından da ola bilər. Ona görə ki, ortaq e, belə deyək də məxrəcə gəlib misallar hazırlamışam. Sadədən çətinliyə doğru və qarşıza çıxacaq, çıxa biləcək hər bir misala aid mütləq və mütləq maraqlı misallar olacaq, izləyin. Demək, tamadri 3x + y-nin xarici dən kvadratı düstur necə idi? Birincinin kvadratı, yəni birincinin kvadratı olacaq. Yaxşı, bunu uzun yazım. 3x kvadratı + 2 vurulsun. Düstrunun ikisi də hardan əmələ gəlir, bu barədə mən sənə izahat vermişdim. 2 vurulsun birinci vur ikinci və + ikincinin kvadratı. Səliqəyə salsaq 3-ü 3x-i üç kvadratın köçəldəcəm eləcək. 9x kvadratı üstə gəlsin 6xy üstə gəlsin y kvadrati elədir. Yəqin ki, bunu bildik. Çıxmasına baxaq. Məntiq olaraq eynidir. Ortada bir dənə çıxma olur da. Yəni 4x 2x-i kvadrata yüksəldəcəyəm, eləcək. 4x kvadratı çıxılsın 2ab, yəni 2-ni 2-yə vuracam. 4 4-ü 5-ə vuracam, 20 hərfin də unutmuram. 20x. Üstə gəlsin ikincinin kvadratı, yəni 25. Keçək buna. Yəni məntiq olaraq dediyim kimi eynidir. Birincinin kvadratı x kvadratı çıxılsın 2 vurulsun birinci vurulsun ikinci üstə gəlsin ikincinin kvadratı. Burdan x darım ixtisar getdiyini görəcəksən və bunu daha səliqəli yazsan 1/x kvadratı çıxılsın 2 formasında qalacaq. Keçək buna. Eee birincinin kvadratı x kvadratı üstə gəlsin 2 vurulsun birinci vur ikinci Və üstə gəlsin kök 6 y-nin kvadratda y-a bərabər olduğunu yəqin bilirsən. Əgər tezmiyibsənsə də narahat olmağa dəyməz. Gördüyün kimi dostum, burdakı misalları müxtəsr vurma düsturlarının köməyi ilə açdım. Bəzən də olacaq burdakı kimi düsturu açıblar, sən bunun birinci bilməlisən ki, bu müxtəsr vurma düsturu, hər kvadrat üçhəddli müxtəsr vurma düsturudur, deyə bilməsin. Necə ki hər parıldayan qızıl olmur. İndi bunun müxtəsər vurma düsturu olub-olmadığını bilməyin yollarını deyirəm. Baxın. Bax kvadrat üçhəttlidir də, yəni lord dillə desək kvadrat müxtəsər iki ifadənin cəminin kvadratıdır. Baxın. Ano. Nə isə tapa bilmədim. Üç hissədən ibarətdir. Birincinin kvadratı, 2-yə vurulan hissə və sonuncunun kvadratı. Üç hissəli bir şey, gördün? Bir növ şans var. Bax belə düşünürsən. Bax kvadrata yüksəldib x kvadrat olub. Kvadrata yüksəlməmişdən qabaq nə olub? x. Düzdürmü? 4, aha, nəyin kvadratı olar? 2-nin. Və ortada bax işin 50%-ni görmüş oldum. Bunun tam əminliklə bəli, bu x+2-nin də xarici dən kvadratı olduğunu qərar verməyin üçün nə ilə məsən? Ortadakı 2ab var. Ha, bax ona diqqət eləm. Sonra bunu 2-yə vurursan, 4x elədimi eləyir. Demək ki, bəli, bu x+2-nin də xarici dən kvadratıdır. Baxın, burada daha aydın olacaq. 4a kvadratı, bax adam bunu kvadratı yüksəltməmişdən qabaq nə olub? 2a. 1-in kvadratı da elə 1-in. Bunu yazdım və ortada üstə gəlmədsə super. İndi əminliklə ki mən yazdım bunun kvadratıdır. Mən bir də bunu düsturun ikisinə verəndən vuranda, düsturun ikisi də var axı vuranda 4a-nı verirmi? Verir, super. Deməli rahatlıqla mən bunu bu onun kvadratıdır deyə bilərəm. Məsələn, baxın x kvadratı - 8x + 16 Məsələn deyirəm ki, bu müxtəsər vurma düsturu dumu və ya da soruşuram. Bax, kvadratdan alıram, nədir bu? X kvadratdan alıram, nədir bu? 4. Və çıxmadır. Bu işimin 50%-ni gördüm. Hə, ortadakı da bunu verirsə, yəni o ortadakı 2 iki istidə 2-ni x-a vuracam, 2x və 4-ə vuracam, Mən -8x eləmirmi? Elir. Demək, super. Bu (x-4)dən xaricdən kvadratdır. Hə, sənin o deməkdir ki, məsələn 4x kvadratı çıxılsın deyək 8x üstə gəlsin 16. Məsələn. Bax, ilkin olaraq kvadrat üçhəttli oxşur. Baxaq, kvadratdan alaq 2x, kvadratdan alaq 4. Çıxmadır, burada çıxmanı qoydum. Hə, bu bunun dumu? Xeyr, niyə? Çünki mən 2-ni 2-yə düsturun ikisi də var axı. Bu düsturun 2-yə vurulmuş formasıdır. 2-ni 2-yə vuracam. 4 4-ü 4-ə vuranda 16 eləyir. Demək ki, burada 16 olsaydı kvadratı yazardım. Ki 16 deyildi. Yəni mən də bunun kvadratını yazmıram. Yəni diqqətli olun. Məsələn burada bax diqqətli olmasın. Ya bir kərə 9 tamam nəyisə kvadratdır, B nəyisə, amma A heçlən kvadratı deyil axı. Və yaxud da kub. Ya kubun burada nə yəyi var? Gəl səni burdan əgər gördünsə A-nı mötərizə xarizə çıxartmağı ondasən 0 öndəsən deməkdir. 9 b kvadratı üstəgəlsin 4 a kvadratı çıxılsın 12 a b. O formada gəldi. Və burada maraqlısı odur ki, bunların yerini dəyişib sənə təqdim elib. Az öncə səliqə ilə yazırdı. Bax, birinciyin kvadratı 2 ab-yə vurub verdi. İndi işlər çətinləşdikcə, necə deyirlər, əkmək aslanın midəsində. Türklərdə belə bir söz var. Getdikcə çətinləşir. Bax, e, bunu daha səliqəli, bunu daha yaxşı görməyin üçün sən üçün belə yazım da bunu 9b kvadratı çıxılsın 12ab üstə gəlsin 4a kvadratı. Hə bu kvadrat üçhəddli mi, deyilmi deyirsənsə, bax kvadratdan alıram. Nəyin kvadratı 9b kvadratıdır? Qələmim dəyişeyim. 3b-nin. Nə gözəl. 4a-nın kvadratıdır. 2a-nı çıxmaдsa çıxmasını yazdım. Əgər ortdakını da verirsə, baxaq, 2, iki, düsturun ikisini vururam 3-ə, 6, 6-nı 2-yə vururam 12. Hərflər də yerindədir. A, super. Demək ki, bu 3b - 2a-nın xarici dən kvadratı və vurulsun. A-nın açılışı imiş. Keçək buna. 64-ü kökdən alıram, kvadratdan alıram. Nə deyəcək? 8m. 9n də nəyin kvadratıdır? Kvadratdan alıram 3n. 2-ni 8-ə vuram 16, 16-nı 3-ə vuram 48-i verin, super. Demək ki, bu 8m + 3n-in xaricdən kvadratının açılışıdır. Necədir? Maraqlı gedir, dostlar. Davam edirik. Demək ki, nöqtələrin yerinə yazılanı məndən soruşur ki, şərtdə yazmağı unutmuşam. Əgər bunların hər biri iki ifadənin cəminin və yaxud da fərqinin kvadratı isə nöqtələrin yerinə nə olmalı olduğunu məndən soruşur. Belə yanaşaq. Məsələn, burdan başlasam ki, burdakı ortadakını məndən soruşur. Ortada nə yazılmalıdı? Bax, mən bunu sənə belə tövsiyə edirəm. Bax, x-i kvadratdan alıram. Yəni kvadrata yüksəlməmiş qabaq nə olub? x imiş. 64 kvadrata yüksəlməmiş qabaq nə olub? 8 imiş, düzdürmü? Ortada da üstə gəl olacaq. Niyə? Çünki burada üstə gəldi. Vax bunun açılışıdır. Bərabərdir x kvadratı + 2AB, yəni 16x + 64 olacaq, eləmi? Yəni dolayısıyla burada nə olacaq? 16x. Və yaxud da burada kvadratdan alıram, olur x. Kvadratdan alıram, olur 5y üstəgəldə yazıram bura. Ortadakı nə olacaq? Birə düşünürsənsə 10xy, super. Amma düşünə bilmirsənsə yazım sensən. x kvadrat + 2AB 10x y üstəgəsin 25y kvadratı. Narazlıq yoxdur. Qaydaq bax bura. Bax burada daha rahat idi nisbətən. Burada da tamamdır. Deyirsən kvadratdan aldım oldu x. Mən səndən razıyəm. Çıxmasını da yazdım. Niyə? Çünki burada çıxma gedir. Yaxşı, mən burada nə yazım? Bax burdakı ortadakı həddən istifadə edəcəm. Ortadakı hədd hansı vuruğun köməyi ilə əmələ gəldi? 2-nin, bəli, 2ab. İndi adam 2-ni nəyəsə vurub 18 aldı. 2-ni bu nəyə sə vurub həmin bu nöqtələrdəki olan ədədə vurub 18 alıb. Deməli həmin ədəd nəymiş? 9. Göçüb bura 9 əsla yazmın ha. Bu kvadratdan öncəki haldır. İndi mən bunu atsam, olacaq x² + -9 daha doğrusu 2ab, yəni 18x + 81. Baxın, burada kvadratdan alıram x eləyir. Çoxunu da yazdım. Tamam, adam onu almaq üçün 2-ni bildik ki, düsturun ikisi. 2-ni nəyə vuran da onu eləyir mükəmməlsən 5dirsən əminəm ordan 5ə və olacaq x kvadratı çıxılsın 10 dənə x üstə gəlsin 25. Eyni inam burda. X-in yazdım, üstə gəldə yazdım. Adam 14 əmələ gəlməsi üçün və vuruqlardan biri də 2 içsə, 2 nəyə vuran 14 edir? 7-yə. Yəni olacaq x kvadratı üstə gəlsin 14 dənə x üstə gəlsin 49. Dolayısıyla burda 2049 burda yazmaqda unutmuşum 25 bax burda da eyni ilə kvadratdan alıram 4x-dən qabaq bu nə olub bunun keçmişi deyək ki 2x düzdürmü indi bu 2x ortada 12x alıb bax düsturun ikisi vurulsun bu 2x-ə nəçə x elədi 4x 4x-də nəyəsə vurub 12 alınım həmin nə 3-ə bərabərdir 3 xaricdən kvadratla bax açım sən üçün 4x² + 2 AB 2-ni 2-yə vuran 4*3 isə 12 və x-ni əsla unutmuruq və üstə gəlsin 9, yəni burada da olacaq 9. Burada da eyni ilə kvadratdan alıram olur 3a. İndi bu adam 3a-nı vurub 2-yə, yəni düsturun ikisi vurulsun 3a-ya, elə də 6a. 6a-nı nəyəsə vurub 24b alınır. Demək ki 6-nı mən 4-ə vuran da yalnız 4 yox ha bax yanlış yazmayın. 4b ki bunu açanda da eləyəcək 9a kvadratı üstə gəlsin 2-ni 3-ə vurduq 6 6-nı 4-ə 24 və hərflərini də sonda yazıram və üstə gəlsin 16b kvadratı demək ki burada nə olacaq 16b kvadratı bunları yazdıq və sonuncu kvadratdan alıram olur 5-də 4x bu 100%-də 4dür 100%-də 4-ü kvadratdan alıb nə edəcək 0.2 düzdürmü ondakını da ixtisar eləyəndən nə eləyir? 1/5 kvadrat. Həqiqətən mən bunu açsam olacaq, təzədən vaxt uzatmıram. 2AB də, yəni 2 vurulsun 1-ci vurulsun 2-ci. Olacaq 8/25x. Yəni məğer cavab bu imiş. Xəta da mənim digərlərim. Aha. Bir dəqiqə üzrünüz sayın davam edirik demək a üstəgəl b-nin müsbət qiymətini soruşur. Burada nə edəcəyik? Düşünürsənsə, əgər bir kədə gördünsə ya bunları alt alt-altə toplasanmı? Yəni ağlına mötərizə xarizəyə çıxartmaq gəyirsə, bu sənə bir şey verməz. Sıxara bilərsən, çox şey edə bilərsən. Fəqət daha faydalı olmaq üçün bunları alt alt-altə topla deyirəm. Deyirsən a kvadrat üstəgəl b kvadrat üstəgəl ab və üstəgəl ab bərabərdir 12-nin üstünə 13 gəldi 25. Ya qardaş deyirsən bu bu deyilmi? a+b-nin xarici dən kvadratının açılışı imiş də bu. Bərabərdir 25dir. Nəyin kvadratı 25dir? Ağına 2 hal gələcək. Bir -5, bir +5. Amma burdan da məndən müsbətini soruşur. Yəni a+b 5-ə bərabərdir. Belə keçdik buna a kvadrat üstə gəl b kvadrat bax xatırlatmaya deyim ki a kvadrat üstə gəl b kvadrat iki formada yazacaq yazacaq həm də bir ağlına gələ bilər ki a üstə gəl b-nin kvadratı - 2ab-ni bir də ağlına gələ bilər ki a - b üstə gəl 2ab hər ikisini yaza bilərəm buna görə amma Hansını hansını yazsam faydası var? Hansı şərt verib mən? A + B ilə verib də, düzdürmü? Demək ki, mən bu formulla bunla yazım alıram. Bax, bunla. Yəni qələmimi də dəyişəm. A + B-im 4. Bax yazıram. 4-ün kvadratı çıxılsın 2 vurulsun AB. Yəni AB-ni də verib, nə gözəl. 2 vur 2. Bunu da eləyəcək. 16-dan da 4 çıxdım 12-yə bərabərdir ki, doğru cavabım 12 dəvamətri a - 2b6 isə a² + 4b² = 52 olarsa a * b hasilini məndən soruşur. Neyniyək? Deyirsənsə deyirəm ki, gəlsən buranı kvadrata yüksəlt. Və bərabərsə eyni vaxtda. Bunun müxtəsər vurma düsturu ilə açsaq, birinciyinin kvadratı - 2ab eləyəcək, 4ab üstə gəlsin 4b kvadratı bərabər eləyəcəkmi 36? -ya. Bəli. Burdan daha gözlə görünən olması üçün a kvadrat üstəgəl 4b kvadrat çıxılsın 4ab bərabərdir 36. Bax dostum, a kvadrat üstəgəl 4b kvadratın dəyərini veribmi? 52. Yəni dolayısıyla olacaq 52 çıxılsın 4ab bərabərdir 36-ya. Və 4ab-nin burdan 16-ya bərabər olduğunu özündə görəcəksən. ab burdan bərabər olacaq 4-ə ki, mənə soruşur nəyə bərabərdir? 4-ə. Keçək bu misala ki, bunu addmisallar bol-bol qarşınıza da çıxır. Uşaqlardan soruşanda ki, adətən üzrə zənn edirlər ki, x + 1 / x 5 isə eyni ədədin kvadratı nəniyəcək? Birəkdir 25. Xeyr, 25-ə bərabər deyil. Və xatırlatmaqda fayda var a kvadratı + b kvadratı bərabər deyil a / b-nin kvadratına baxın. Adət uşaqlar qarışdırır və yaxud da a kvadratı - b kvadratı bərabər deyil a - b-nin xarici dən kvadratına. Bunu mütləq yadınızda saxlayın. Burda nəyin riyektivisənsə bax kvadratı üç sərləcəm. Bax ümumi 1-incinin kvadratı x kvadrat üstəgəlsin 2 vurulsun 1 vurulsun 2-ci + gəlsin 2-cinin kvadratı bərabər olacaq 25-ə. X-larımın ixtisar getdiyini sən də gördünmü? Gördün. Demək, oldu x kvadratı + gəlsin 1 böl x kvadratı müsbət 2 də əks tərəfə gedəndə bərabər olacaq 23-ə. Bu qədər cavab 23. Hə, bunu çıxma formasında da qarşına çıxa bilər. Yəni x - 1 böl x = 5 x kvadrat üstə 1 böl x kvadrat nəyə bərabərdirsə, yenə eyni qayna eyni məntiq. Hətta şifa da düşünə bilərsən ki, 27-yə bərabərdir. Bunu da kvadratə yüksəlsəm, bunu qara qələmlə yazaq ki, gözə xoş gəlsin. x kvadratı - 2ab üstə gəlsin b kvadratı = 25. x yarım getdi. x kvadrat üstə 1 böl x kvadrat - 2 də əks tərəfə gedəndə olacaq irmi isteq onları mütləq yadınızda saxlayın. Keçək bax növbətən misallarımız var, nə sürprizlərimiz var. Bax belə bir misal. Bax buna aid misallar e, qəbul imtahanında, son qəbul imtahanında da düşmüşdü. Bunu keçməmişdən öncə bunun bir sadə variantını edək. Bax deyək ki x kvadratı + y kvadratı, düzdürmü? Bunun üstünü görək üstə gəlsin 4x üstə gəlsin -6y üstə gəlsin 13 = 0 məndən x vur y soruşur. Bax, nəyə niyəcəksən? Bu 13 ədədini deyirəm ki, sən gəl parçala. Elə iki ədədin cəmi şəklində yaz ki, kvadrat əmələ gəlsin. Ha, hə, düşuna bilərsən ki, hardan o qənaətə geldiniz ki, bu iki ifadənin cəminin və ya da fərqinin kvadratı. Bax, bir kələ bu kvadratlardan, bir kələ birində 4x, birində 6y, -2. yəni 2-nin miqatlarıdır. Bax, oradan şübhələnirəm. Həssas olacaqsan istənilən mövzuda. Bax, deyirəm x kvadratı çıxılsın. Nə doğrusu üstə gəli yazaq da. x kvadratı üstə gəlsin, 4x üstə gəlsin, nəsə, həmin nəsəni saxlayaq. Bax, nəsəni yazdım üstə gəlsin. y kvadratı üst çıxılsın 6y üstə gəlsin nəsə. Bu 13-ü də bax artıq sənə deyirəm ki, gə bunu belə yazaq da 4 + 9 şəklində yazaq. Yəni dolayısıyla bura olacaq x kvadrat üstə gəl, 4x üstə gəl, 4 + y kvadratı çıxılsın 6y üstə gəlsin 9 = 0. Eyni şeydir, sən üçün nə fərqi var? 13-dür, sonuçdır. Və bunu belə yazanda artıq bu düstura çevrildi ki, x üstə gəlsin 2-nin xarici dən kvadratı bu üstə gəlsin y - 3-ün xarici dən kvadratı bərabər 0-dır. Və bunları mən ayrı-ayrılıqda sıfıra bərabər edirəm. Yəni x-in buradan bərabər olacağı -2-yə, y-im də bərabər olacaq 3-ə. Hasili də x vur y-də -6-ya. Həm əlavə məlumat olaraq deyim ki, niyə bunu sıfıra bərabər edirəm deyirsənsə, ümumiyyətlə Ortada cəm olma halı ilə hər hansı halda sıfıra bərabər olur. Ya sıfırın üstünə sıfır gələndə sıfıra bərabər olur, ya da mənfi tutaq ki, eyni ədədin üstünə, məsələn, sıfır edir. Mən deyirəm ki, bu mənfi ola bilməz. Niyə deyirsənsə, çünki üstü cüt dərəcədir. Cüt, illah bu kvadrat da ola bilər, modul da ola bilər, kvadrat kök də ola bilər. Bu halda ona görə ayrı-ayrılıqda sıfıra bərabər, bərabər elədim. x + 2-ni sıfıra bərabər elədim x-2, y - 3-ü sıfıra bərabər elədim, tapdım nisbat üstü 2-nin hasilini soruşurda 6-ya bərabərdir. İndi keçək bu misala. Demək, burada da düşünə bilirsənsə hər səfər mən 9-umu parçalayam. Xeyr, 9 daha rahatdır, da, veribdəsən üçün. Gəl bu 10x parçalayaq. Deyirəm ki, gəl bunu belə yazaq. x kvadratı üstə gəlsin 9x kvadratı üstə gəlsin y kvadratı üstə gəlsin 6xy - 6x üstə gəlsin 9 bərabər 0. Qruplaşdırmaq önəmlidir. Kim kimlə yola gedə bilər? Kimin kimlə faydası olacaq? Bunu yaxşı seçməlisən. Deyirəm ki, gəl bax bu x kvadratı - 6x - üstəgəl 9. Bunu bir götürək. Bu ikisini də altından cüt xətt çəkdiklərimdə bir götürək. O zaman nə olacaq? Olacaq x buradan yazaqlar. x kvadratı - 6x + 9 üstəgəl burada nə qaldı? Baxaq bir dəqiqə y kvadratı y kvadratı e, üstəgəlsin 6xy düzdürmü 6xy üstəgəlsin 9x kvadratı bərabərdir 0 burası eləyəcək x - 3-ün xarici dən kvadratı üstəgəlsin burası nə edəcək y üstəgəlsin 3x-in xarici dən kvadratı bərabər 0 az öncə dediyim kimi kvadratı sıfıra ayrı-ayrılı sıfıra bərabər eləyəcəm. X-i 3 tapacam. Burada məndə nəyisə şərti yazmamışam. Olsun, tapaq. X-i 3 tapandan sonra burada nə olacaq? Y üstə gəlsin. 3-ü üç 3-ə vuracam 9 eləyəcək. Y də bərabər olacaq. Belə olacaq də deyim. Y üstə gəlsin 9-un xarici dən kvadratı. Y də bərabər olacaq 9-a. Əgər hasillə məndən soruşursa 27-yə bərabər olacağını unutma. Aydın oldu da bax X-i 3 tapdım və o da y = -3x y daha da dolsa -9dur bağışlayın y + 3x = 0 y = 3x - 3x x-im də 3 olanda sonra y-ni -9 tapa bilərsiz ki mən necə faydalıdsa sonra bu iki ifadənin cəmi və fərqinə aid a bu kvadratı unutmuşam növbəti misal nümunəsi burada nə edəcək burada sənə tövsiyəm hər tərəfi x-a bölmək ə tərəfi x-a bölməkdir. 0-a böləndə o da 0 eləyir, amma işə gələyə yazdım da. x kvadratını x-a böldüyün nəniyəcək? x çıxılsın. 4x-i x-a böldüm nəniyəcək? 4. çıxılsın 3/x = 0. Və sənə deyirəm ki, gəlsən 3/x-i -4-ü at o biri tərəfə. Oldumu? Görürəm, aha, bunun kvadrat formasıdır. Nə gözəl. Mən bunu nə edəcəm demək? Kvadrata yüksəldəcəm. Bundan sonrakılar rahat da rahatdır. Buna aid az öncə elədik. X kvadratı çıxılsın 2ab, 2 vurulsun birinci vurulsun ikinci, üstə gəlsin ikincinin kvadratı bərabərdir 16. X'im getdi. X kvadratı üstə gəlsin 9 böl x kvadratı, mənfi 2-ni 3-ə vurdu nəyidir? -6. Keçdi o yana bərabər olacaq. 6 16-nın üstünə 6 gələndə eləyir 22. Baxın x kvadratı + 9/x kvadratı, elə bunu məndən soruşurdu. 2-ni 3-ə vurduq 6. Mənfə -6 da doğrudur. -6 da əks tərəfə getdi, bərabər oldu 22-yə. Bu misalda sənə saxlayıram evə. Eyni az öncə elədiyimiz kimi burada bərabər eləməmişəm sıfıra. Bərabər eləməyibsə sıfıra vuruq şəklində elə-belə saxlayacağam, olacaq bitəcək. Burada da çox güman 7-ni parçalayacağam, çünki onu parçalamaqda fayda var. Bunu dediyim kimi evdə ediyəndən sonra bir misal nümunəsini də yazaq buna aid. Sonra dərsimizi yekunlaşdıraq. Gördünüz kimi B/1/B 2.5 mənə deyir B-1/B-ni tap. Bax, kvadrata yüksəlt deyəcəm sənə. Kvadrata yüksəldəndən sonra nə olacaq? B kvadratı üstə gəlsin uzun yazım yaxşı. B üstə gəlsin 1/B üstə gəlsin 1 böl B kvadratı bərabər 2.5-in kvadratı da 6.25 eləyəcək. Düzdürmü? B-lərim getdi. Qaldı B kvadratı + 1 böl B kvadratı bu 2 də keçdi o yana oldu 4.25. Var mı bi deyəcəyin? Yoxdur. İndi burdan buna necə keçiş eləyə? Bax mən axı bunu çıxmasını soruşur. Bax mən də buna aid bax e, təkrarlayacam A kvadrat + B kvadratının a-b ilə bax bunu necə yaza bilərdi? Həm də belə də yaza bilərdim də a-b-nin xarici dən kvadratı + 2ab yazırdı. Eyni ilə bunu bax burdan yazıram. b kvadratı + 1/b kvadratını mən belə yazacam. b - 1/b-nin xarici dən kvadratı + 2 yazacam. Bax bərabərdir 4.25. Bax bunu eyni ilə belə yə va hətta bunu belə göstərəm də sizə. Bax bunu bu formada yazdım. Var mı bir deyəcəyiniz? Niyə belə oldu? Hardan gəlir? Həqiqətən bunu açanda kvadratı yüksəldəcəm -2 eləyəcəm. -2 ilə 2 gedəcək eyni şałdır. Şey niyə belə yazdım? Çünki məndən bunu istəyir. Tamam, bu da qalsın 1 bölünsün b - 1 bölünsün b-nin kvadratı bərabərdir 2. Əks tərəfə gəldəndə olacaq 2.25. Bundan da kök alanda indi məndən müsbət qiymətini soruşsaydı b - 1 / b bərabər olacaqdı. 1.25-dən da kök çıxanda 1.1 yaxdı. Plus minus 1.5-ə bərabər, çünki 2.25-dən kök 1.5 çıxır. Belə dostlar, deyək ki faydamız oldu. Dərslərinizi yaxşı oxuyun. Mən də çalışacağam ki, siz üçün maraqlı misalları həll edim ki, bir faydamız olsun. Özünüzü qoruyun. Eləli növbəti video dərslərdə görüşənədək. Allah nanam olsun.